Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərim. Salazaviyes, Masazır qəsəbəsindən, Masazır qəsəbəsindən belə bir həyət hey evi təqdim edirəm. Stiral altında garajdır. Həyətin hey qiyməti endirilibdi. Əvvəlki qiyməti tam fərqli idi, indiki qiyməti tam fərqlidir. Videonun sonuna qədər izləsəniz, qiymətlə bağlı köhnə və yeni qiyməti öyrənəcəksiniz. Həyət hey də qaydada, burada alış üçün yerə nəzər tutub, döşəmə tam meydan daşlarından üzlənilib. Gördüyünüz kimi altında garajı var. Ətraf tam yaşayış deyir. Bu hissəsi də yoldur. Yəni qabağın yandan kəsəcək bir şey yoxdur. Evənin qarşı tərəfi də asfaltdır. Yəni evin bu darvazanın qarşı tərəfi asfaltdır. 100 metr, 150 metr qabaqda da məhsud var. Birbaşa avtobusdan metrosuna gedir. Aşağı hissədəy hal-hazırda təmirsizdir gördüyünüz kimi. Məncəcə divarlar çıqa turulandıb, rənglənib, aşağıda belə bir boş bir ərazisi var. Gələcəkdə buranı yaşılma salmaqdılar. Qaz, su, işıq var, kanalizasiyası var. Masazırdə şok marketin arxa istiqamətindədir. Harda-sa ümumi prospekt yolrası 1 kilometrdir. Yeri hündürdür. Və kürsüdən qalxaq yuxarı. Əvvəldə deyirəm ki, bu hissə yoxdur. Burdan da birbaşa Masazır Masazıra baxan ərazı görüntüsü var. Burada evin səhə daxil olaq. Dəhlizdə hal-hazırda döşəmə laminatdır tam təmirdir. Sənədlərimiz çıxarışdır. Birbaşa notarial və qaldı satış olacaq. Qonaq otağıdır. Böyük pəncərəyə maldır. Pəncərəsi Örsəhəyə baxır. Evin ümmi kvadratı 60-65 kvadratdır. Yəni yerdə deyək böyük kvadratı yoxdur. Amma qiymətdə çox gözəldir. Mətbəxi də tam orta ölçülü mətbəxdir. Döşəmə burada da laminatdır. Bu da pəncərə Örsəhəyə baxır. Ətraf tam yaşayışdır. Qiymətdə endirim olacaq, nağd çatılır. Bu da yataq otağımızdır. Yataq dəsti, qoşa qravat rahat şəkildə yerləşəcək. Qarda da hamı mətbəxdir. Bu evin əvvəlki qiyməti 48.000 manat idi, indi endirilib qiyməti 45.000 manata təklif olunur. Təcili satılır. İlk gələn real müştəriyə yerində endirim olacaq, nağd çatılır. Sənədlərimiz çıxarışdır, yəni torpağın qutçası var. Evin də sənədi birbaşa alqısaqdan sonra götürmək mümkündür. Son qədər izlədiyiniz üçün təşəkkür edirəm. YouTube-a istədiyiniz kanalımıza abunə olmağı unutmayın.